Necmiş bu gün aynı sastı? 5 Mart 2021. Çok güzel çıktı. Sosyal şəbəkələrdə yayılan bu görüntülər cəmiyyətdə hiddətə səbəb olub. Şəhid ailəsinin təşəbbüsü ilə Yengizə kəndində şəhidlərin xatirəsini əbədiləşdirmək üçün kiçik bir lövhə quraşdırılıb. Hakimiyyət orqanları isə gecə ilə utanmadan bu plakatı söküb və ərazidən qaçıblar. Necmiş bu gün aynı sastı? 5 Mart 2021. Çok güzel çıktı. Sağ olsun təşkilatçılar, Allah razı olsun. Əziz Azərbaycan xalqı, gördüyünüz kimi bugün biz burada Gəncədə kənd şəhidlərinin xatirə lövhələrini açmışdıq. Bunların hamısını gecə ilə dövlət tərəfindən hamısı gəlib oğurlanıbdır. Mənə də onların üstünə getdim, nə qarəsiz mənə təzyiq elədilər. Məni itələdilər, yıxdılar yerə. Və sonra da qaçdılar, yəni mən onları saxlaya bilmədim. Gördüyünüz kimi burada 9 dənə şəhidin, Gəncədə kənd şəhidlərinin xatirə lövhələri asılmışdı şəkilləri ilə bir yerdə. Buradan hamısını götürüb yığışdırıb aparıblar. Yəni mən bir şəhid qardaşı kimi, bir şəhid ailəsi kimi, bir Gəncədə kənd sakini kimi, Azərbaycan vətəndaşı kimi mən yəni deməyə söz tapmıram.